Hər birinizin salamlayıram. Bu video izahımızda <coughs> vektorlar, koordinatlar metodu, mövzusu nöqtənin koordinatları, iki nöqtə arasındakı məsafə mövzusunu izahını verəcəyim testlərinə başlayaq. Birinci sual ilə izahımıza. Sual 1-ə baxaq. Birdə nə deyilir? Birinci sualda deyilir ki, mərkəzi, deməli, verilibdir hər hansı bir O(0;0) nöqtəsində olan çəvrə A(3;4) nöqtəsindən keçir. Bu çevrənin uzunluğunu tapın. Deməli mərkəzi və Ə çevrə hər hansı bir nöqtə verilibsə, onda biz AO vektorunun koordinatlarını tapa bilərik. Sonla başlanğıcını çıxaraq 0-dan 3 çıxsaq -3, 0-dan -4 çıxsaq 4. Bu çevrənin uzunluğu, deməli bu radius olacaq da. Onda AO-nun uzunluğu olacaqdı. 3-ün -3-ün kvadratı + 4-ün kvadratı = 25, 5. R-imiz əgər 5 olarsa, çevrənin uzunluğu C = 2π * r o da bərabərdir 5 * 2π = 10 pi olacaq. Doğru cavab olacaqdır 1 C bəndi. İkinci sual. Nöqtələr arasındakı məsafəni tapın. İki nöqtə arasındakı məsafə düsturuna görə A nöqtəsinin koordinatı 3 -2, B nöqtəsinin koordinatı -3 6-dır. D = köç altında x1 - x2 - x1 mötərizə kvadratı + y2 - y1-in mötərizə kvadratı düsturundan istifadə edəcəyik. -3-dən çıxarıq 3-ü, kvadratı üstəgəl 6 - (-2) kvadratı bərabər -6 -6 kvadratı 36 + 8-in kvadratı 64 bərabər kökün altında 100 bərabərdir 10. 2 doğru cavab oldu. B bəndi. Üçdə bu tipdə məsələdə 4-cü məsələ 1-ci məsələ kimidir. 5-ci məsələyə baxaq. Nöqtələrdən neçəsi apsis oxunda aşağıda yerləşir? Apsis oxunda aşağıda yerləşməsi üçün ya 3-cü rüblüq olmalıdır, ya 4-cü rüblüq, daha dəqiq belə deyək, e, nöqtə ya 3-cü rübdə ya 4-cü rübdə daha dəqiq yerləşməlidir. 3-cü rübdə yerləşməsi üçün x-in mənfi, y-nin mənfi olması olmalıdır. 4-cü rübdə yerləşməsi üçün x-i müsbət, y-i mənfi olmalıdır. İndi baxaq. 0 -4. Bəli, 0 -4 biri bu 3.5 - 2 2 - 2 - 2.3 - 2.1 ondakı hər ikisi mənfidir. 3 üç, 3 dənəsi. 3 152 1-ci birinci dəyərləşir bir, bir nöqtə. Deməli 3 dənəsi doğru cavab oldu. 5 D bəndi. 7-ci sual. Nöqtələr nöqtələrin koordinat başlanğıcından eyni məsafədə olarsa M-i tapın. Deməli bu sualda baxaq. Nöqtələr koordinat başlanğıcından eyni məsafə. Deməli A Koordinat başlanğıcı. O A nöqtəsi 5m, O nöqtəsi 0, 0 0, B nöqtəsi 3 4. Bax bunlar arasınca əvvəldə d-ni tapım. D bərabər kök altında 0-dan 5 çıxaram -5 kvadratı 25. Də gələk 0-dan m çıxaram -m kvadratı m kvadrat bərabər. Kökün altında indi bu ikisinin arasında məsafəni tapıram. 3 kvadratı üstə gələcək 4-ün kvadratı 16. Köklər bir-birini apardı. 25 + m-in kvadratı bərabər də 9 + 16 gələndə 25-dir. AM də buradan bərabər olacaqdı 0. 7 doğru cavab olurdu. B bəndidir. 9-cu sual. Köpəkləri 1 2 3, 6 3 6, -2 5 nöqtələri olan üçcağın AM medianın uzunluğunu tapın. Bu bizim üçbucağımız olsun, tutaq ki, verilip hər hansı. A nöqtəsinin koordinatları 1 2 3, B nöqtəsinin koordinatları 6 3 6 olsun. C nöqtəsinin koordinatları isə mənfi, -2 5 2 olsun bu şəkildə. AM medianı Əm nöqtəsi median bilir ki, çəkildiyi tərəfi yarı bölür. Deməli, m nöqtəsinin koordinatları B və C-nin koordinatlarının cəminin yarısına bərabər. 6 - 2 / 2 = 4 yarısı 2. Daha sonra 3 + 5 / 2 = 4 və 6 3 + 2 / 2 = 8, 8-in yarısı 4. Yenə 8-in yarısı oldu 4. 2 4 4. Baş bizə nə soruşur? AM medianın uzunluğu. AM vektorunu tapaq. AM vektorunu tapmaq üçün son nöqtənin son koordinatlarından başlanğıc çıxmaq lazımdır. 2-dən 1 çıxarıq, 4-dən 2 çıxarıq 2, 4-dən 3 çıxarıq 1. Uzunluğunu tapaq. Modul AM bərabərdir kökün altında 1-in kvadratı, 2-nin kvadratı, 1-in kvadratı bərabərdir kök altında 6 altı almış olarıq. 9 doğru cavablar. E bəndidir. On da bu tipdədir, eyni ilə bu tipdə məsələdir. 11-ə baxaq. N nöqtəsinin koordinatlarını təyin edin. N nöqtəsinin koordinatları. N bax budur, x-ə baxın mənfi -1, mənfi -2, mənfi -3. y-i, e, y, y də bura gəlib düşür mənfi -1, mənfi -2, mənfi -3. x-i və y-i hər ikisi -3 olduğuna görə doğru cavab olur 11 D bəndi. 12-ci də bu tipdə məsələdir, 13. Hansı nöqtə x-y müstəfisi üzərindədir? Yəni bunun z-i 0-dır. Axı z yoxdur. Ona görə 13 o, doğru cavab olur D bəndi y x düz müstəvisi üzərində. Burda x olmadığına görə deməli bunun x-i 0 olacaq. 14 D bəndi. y e, x düz müstəvisində də burda y olmadığına görə deməli y 0 olmalıdır. 15 doğru cavab olacaqdır D bəndi. 16. Absisi ehtiyarı həqiqət ədəd, ordinatı 0 olan nöqtə koordinat müstəvisində harda yerləşir? Absisi ehtiyarı ədəddir, düzdür? Ordinatı 0-dır. Ordinatı 0-dır. Absis də hər hansı ədəd ola bilər. Deməli o o x oxu üzərində yerləşəcəkdir. Yəni absis oxu üzərində. 16 doğru cavab olur. E bəndi. 17-ci sual. Absisi 0-dır. Absis 0-dır. Absisi 0-dırsa onda bu ə, nöqtə koordinat oxu üzərinə yerləşəcəkdir. Çünki deyir ki, ordinatı ixtiyarı həqiqətədə olan. 17 doğru cavab olur. A bəndi. Ya mənfi, ya müsbət heç fərq etməyin, ixtiyarı həqiqi ədəddən söhbət gedir. 18-ci sual. Absisi mənfi olsun. X-i mənfi. Aha. Məsələn, ordinatı müsbət Deməli 1-ci rübdə, 2-ci e, rübdə rüb yerləşəcək. 18 doğru cavab oldu, A bəndi. Daha sonra 19, apsisi müsbətdir, orinatı mənfi. Deməli bu olacaq 4-cü rübdə yerləşəcək. Yəni nöqtə doğru cavab oldu, 19 C bəndi. 20-ci sual. Deməli nöqtələrdə yerləşən OBC üçbucağını çəkən çevrən radiusunu tapın. İndi gəlin biz bu üçbucağı koordinat sistemində göstərək. İkiz y olsun. Birin təpa koordinat başlanğıcı 0 0. 1, tutaq ki bura olsun, neçə olsun, bura 1 olsun. Digərində x is 0, y is 2-dir. Tutaq ki bura olsun 2. Deməli bu düzbucaqlıq bucaq oldu, düzdür? Və bu düzbucaqlıq bucağın katetləri 1 2 olarsa, hipotenuz olacaq şəkildə 5. Xarici çəkilmiş çevrənin radiusu r bərabərdir hipotenuzun yarısına bərabər. kök 5 bölünsün 2. Doğru cavab olur 20 y bəndidir. 21 də bu tipdə məsələdir. İlimçə baxaq. OC tərəfi 12 oxuzanda yerləşən OABC rumbu verilmişdir. A nöqtəsinin koordinatları 5 12 olarsa C nöqtəsinin koordinatlarının cəmini tapın. Deməli A nöqtəsinin koordinatlarına diqqətlə baxsaq, yəni bunun x-i 5-dir, y-i 12-dir bu şəkildə. Düzdür? Onda bu buradan bura qədər məsafə 12-dirsə, bu hündürlük də 12 olacaq. Düzdür? 12 hündürlüyü 12 və bu məsafə də 5. Onda rombun tərəfi olar mı 13? Bəli, rombun tərəfi oldu 13. Bu şəkildə. C nöqtəsinin koordinatı olacaq. Axı uzunluq 13-ə bərabər olmalıdır. OC e, rombun tərəfidir, 13-ə bərabər olmalıdır. Yəni o AO-ya bərabər olmalıdır. Deməli C-nin koordinatı x-i 13-dür, y-i 0-dır. Bu şəkildə. Bəs bizdən nə soruşur? C nöqtəsinin koordinatının cəmini soruşur. 13 + 0 = 13. Məsəl 23-ə baxın, 3 4. Düzdür, 3 4 verilib. İndi bunu necə araşdıraq? 3 4 veribsə əgər, deməli, bax bura qədər məsafə 3 olmalıdır. Çünki bu 3dür. Nöqtə gəlib 0-dan 3-ə qədər 3. Və y-i 4-dür. y-i 4-sə bu hündürlük 4dır, rombun tərəfi olduqda 5. Rombun tərəfi 5-də, deməli, OC məsafəsi ümumilikdə 5-ə bərabərdir. Yəni koordinat kimi olacaq C nöqtəsinin koordinatı 5 0. C nöqtəsinin koordinatlarının cəmini soruşur. 5 + 0 = 5. Doğru cavab olacaqdır 5-in özü. 24 Baxın, nə deyir? 5 0. 5 0dsa, hündürlüyü çəkirəm. X-ini bilmirik. Amma yığılının e biləci 4, yəni bu hündürlük 4-dür. AO məsafəsi OD məsafəsinə bərabər olar. Nəçi olacaq? 5, 5-də gəlib x-in e, koordinatı 5 olduğuna görə. Deməli, x nöqtəsinin apsisi 5 4, Pifaqorə görə 3 olar mı? Deməli, bu x nöqtəsinin apsisi olacaqdır elə 3-ün özü. Yəni geri qaydırırıq. 24-də doğru cavab oldu 3. 26-cı sual. O00a b d nöqtələri abc trapesiyasının təpə nöqtələri olarsa p-y orta xəttin uzunluğunu tapın. Tapa bilərik. OD məsafəsinin uzunluğu 10-dur. Çünki 0-dan 10-a qədər. 28 x-inə baxırıq bunların x-ləri. Biri 8-dədir, biri 2-dədir. Düzü 8-dən 2 çıxanda aralığdakı məsafə. Baxın, elə bir bax bura məsafə qədər məsafə 2-dir, bura 8-dir. 2 8 8-dən 2 çıxanda 6. Bu hissə oldu 6. İndi orta xəttin uzunluğu 10^6/2 = 18. 16-nın yarısı 8. Doğru cavab oldu. 8. Bu şəkildə. Davam edək. 28-ci sual. A və B nöqtələrini birləşdirən parçasının orta nöqtəsinin nöqtəsinin koordinat başlanğından məsafəsini tapın. Parçanın orta nöqtəsi. Bu parçanın orta nöqtəsi olsun təxərlənsə O, düzdür? 2+4=6, yarısı 3. 3+5=8, yarısı 4. Koordinat başlanğıcından məsafəsi. Bu olsun, nə olsun hər hansı bir titik olsun, koordinat başlanğıcızı 0 0 olsun. Onda d = kök altında 3-ün kvadratı + 4-ün kvadratı, çünki 0-dan çıxanda eyni şey qalır. 25 5. Doğru cavab oldu. 28 5. 29-cu sual. Baxaq indi 29-cu suala. O 0 0, A 6 6, B 6 8 və C nöqtəsi paraleqramın təpə nöqtələri olarsa, C nöqtəsinin koordinatları cəmini tapın. Baxın, burada mən verilənləri yazmışam. O zətn 0 0-dır. B 6 8 verilibdi. Baxın, 6 8 verilib. A 6 2 verilib. 6 2 verilib. Deməli bu məsafə 8-in 2 çıxsaq, bax 8-in y məsafəsinə baxırıq, 6. E, Polioqramdsa, polioqram qarşı tərəflər axı bərabər olacaqdı, 6. Əgər bu məsafə 0 0-dırsa, məsafə 6 olmalıdı. Elə deyilmi? 0 0-dırsa Bu da bilmirik də. Bu x-in 0 olduğunu həmin bu C nöqtəsi y oxu üzərində olduğuna görə x-in 0 olduğunu bilirik. y-i nə bilirik? y məlum deyil. Və onu bilirik ki, y - 0 bərabər olmalıdı 6-ya. Buradan y də bərabər olacaq 6. C nöqtəsinin koordinatlarının cəmini soruşur, çünki 6 + 0 = 6. 6, 30 doğru cavab olur. 6. 31 də bu tipdə məsələdir. Məsələn 31-ə baxaq. 0 0-dır. 0 0. B nöqtəsi 5 8 A nöqtəsi 5 3. 8-dən 3 çıxarıq 5. Deməli OB məsafəsi 5-ə bərabərdir. Onda C nöqtəsinin x-i koordinatı 0-dır, y-i olacaq 5. Koordinatın cəmini soruşur. 0 + 5 = yenə 5-ə bərabər oldu. 31-də doğru cavab oldu 5. 32. Təpə nöqtəsi verilibdir. Üçbucağın sahəsini tapın. Əh. Baxın, gəlin biz bunu koordinat müştərisində göstərək. X y təpa nöqtəsi 3 4. X 3, y 3 4. Baxın, biri burada. Daha sonra 3 - 4. 4 3 - 4. Burada və -2 -4. -2 -4. Bir də burada. Belə. Bu düzbucağı üçbucağı çəkək, quraq aqrəhnə quraqçı biz seçilsin. Nə görürük? Düzbucaqlı bucağın alındığını açıq-aydın görürük biz burada. Bu üçbucağın sahəsini soruşur. Bu uzunluq burdan bura qədər məsafə 4, buradan bura qədər məsafə 4, cəmi oldu 8. Katetin biri oldu 8, düzdür? 2 3. Baxın, 2 3 təx. Bura qədər məsafə 2, bura qədər məsafə 3, 5 bir digər katet e, oldu 5. Üçbucağın sahəsi S bərabərdir katetlər hasilin cəminin yarısı. 40, 40-ın yarısı 20. Doğru cavabı oldu 3220. Bax bu şəkildə. 34-cü sual. Sual 34. Təpələri verib -22, aha, 6 -264 -24 olan ABS düzbucaqlının xarici çəkilmiş çevrənin radiusunu tapın. İndi mən bunu uzunluğunu tapa bilərəm. A-nın koordinatları -22-dir. Bax bura qədər -26. -26-sı 22, yəni 2 məsafə burada 6 məsafə burada düzbucaqlının eni O uzunluğu oldu 8. Eninə baxa biləram. 4 2 6. Eni də oldu 6. Deməli bu bizim baxın belə bir düzbucaqlımızdır. Uzunluğu 8, eni 6. Xarici çəkimi çevrənin radiusu. Deməli diametrini tapsaq, deqanını tapsaq, bu deqan xarici çəkimi çevrənin həm də diametri olar, 10 olar. Onda radius r bərabərdir Pifaqorə görə təbii ki 10 bölünsün 2 bərabərdir 5. 34 doğru cavab oldu. 5. 35 də bu tipdə məsələdir. 36-ya baxaq. İki trus düzbucaqlı koordinat sistemlə verilmiş bir məntəqədən çıxaraq biri şimala doğru, digəri isə şərqə doğru 8 km də yol getdilər. Şimalın yuxarı olduğunu bilirəm. Şimala qədər nə qədər yol getdilər? 6 km. Şərqə doğru. Deməli, şərqə deyirsə, şərqə. Doğru şərq bu tərəfdə. Yəqin ki, sap etmirəm, amma yaddımda qalmış ki, şərq qücü tərəf olmalıdır. Yəni bizim sağ tərəfimiz 8 kilometr yol getdi. Və uğurlar koordinatları M A12, N 10B olan məntəqələrə çatdılar. Bura M olsun, tutaq ki, A12dir. A12. Bura olsun N, N, N 10B. 10B. B bölü A-nı tapın. Burada biz görürük ki, burada nəyi görürük? Burada görürük e, 6 kilometr uzunluğu 6 kilometrdir. Nədir koordinat sistemində? Ə 0 0-dan çıxıblar da bunlar. Elə deyim, baxın, o 0 0. Tutaq 0 0. Uzunluq 6-ya bərabər olmalıdır. Yəni d bərabər kökün altında a - 0 a² + 13-ün kvadratı 144 bərabər olmalıdır 6-ya. Burdan a² + 144 Uzunluq 6 deyilmi? Burada elə bil ıı, şərti səhv qurmuşam. Heç koordinat başlanğıcından çıxdı, çıxmağı verilmir. Yəni hardasa deyir, e, koordinat sistemini, tutaq ki, burdan bura qədər gəlibdi. Tutaq ki, bir dəqiqə bunu bir yindən çəkəyəm. Elə bir şərtində bir balaca qarışdırdım. Deməli, bu olsun x, bu olsun y. Düzdür? X, y. Tutaq ki, turist hər hansı bu nöqtədən çıxdı, bura qədər gəldi. Və bir də bura qədər hərəkət elədi. Bu M nöqtəsinin koordinatı bura 12-dir. M nöqtəsidir. M 0.12. Bura N nöqtəsinin koordinatı olsun. Məsələn, N nöqtəsi 10B. 10B və bura qədər məsafə də olacaq 10. Bu şəkildə. Və getdiyi yol 6, burdan bura qədər gəldiyi yolsa 8-dir. Düzdür? Şimala doğru, çünki 6 gedib. Cəmi 12-dirsə, 12-dir. Deməli, bu yolun 6-sı 6-6 bölünüb 10dursa, bura qədər məsafə olacaq 2. Bura 6 olacaq, bura olacaq 2. Düzdür. Nə soruşur? Bax bu məsafə nöqtənin koordinatları oldu 2 6. 2 6 tapdım. Ə M nöqtəsi və B bölə A. B بس B biri və olmalı idi bu A-dır. Hə, A. Aha. Ə deməli, baxın, tutaq ki bu hər hansı bir K nöqtəsi olsun da, düzdür? K M nöqtələri arasındakı məsafə 6-ya bərabər olmalıdır. Yəni 6-nın kvadratı bərabər 6 bərabərdir elə 6 bərabərdir. Kökün altında iki nöqtə arasındakı məsafə düsturudur. 2 - a-nın kvadrat kvadratı üstə gələk. E, deməli 2 - a, a - 3 yazım qoy. Üstə gələk 12-dən çıxdığında 6 36. Burdan 36-lar bir-birini mütəzənə sıfır kvadratı yüksəldisək e, islah gedər. Nə qaldı burdan? a - 2-nin kvadratı bərabər 0, a = 2. a-nın koordinatını tapdıq ki, 2-yə bərabərdir. Bu belə. İndi b-ni tapaq. K və n nöqtələri arasındakı məsafəsi 8-ə bərabərdir. 8-in kvadr kvadr kvadratı bərabərdir. 10-dan 2 çıxanda 8 kvadratı 64 + b-6-nın mötərizə kvadratı. Kvadrat üç aksi 64-lə bir-birini isla aparar. b-6 = 0. b = 6 almış olduq. Bəs bizdən nə soruşur? b/a-nı soruşur. 6/2 = 3. Doğru cavab oldu 3. Bax belə. İndi keçək ətraflara. 44 nömrəli məsələ. Hərbi təyyarənin koordinatları verilibdir. Sualtı gəminin koordinatları verilibdir. Koordinat sistemində hər bölğünün 1 kilometr olduğunu bilərək təyyarə və sualtı gəmi arasındakı məsafəni kilometrlə tapın. İki nöqtə arasındakı məsafə düsturundan gedək. D bərabər kökün altında aha, deməli 4-dən 4 çıxı 4 - 4-ün mötərizə kvadratı üstəgəl 6 kök altında 3 - kök altında 5-in kvadratı üstəgəl 3 - -2-nin kvadratı. Bərabərdir Kökün altında 5 üç hatdı çün kvadratı 25 vurulsun 3 istəgə 25 bərabər kökün altında 75 + 25 100 edər 100-dən çıxar 10. Doğru cavab oldu 10. Belə bu qədər sadə bir məsələ idi. 46-cı sual sual 46 m-in hasa qiymətində nöqtə koordinat başlanğıcına yerləşir. Koordinat başlanğıcına yerləşirsə, bax bu da 0 olmalıdır. Hər ikisi 0-a bərabər olmalıdır da. m² - 5m + 6 = 0. m - 3, m - 2 = 0. Oy, m - 2 = 0. Burdan m = 3, m = müsbət 2 almış oluruq. m1, m2. Və bir də, və bir də m² + m - 10 = 0 olmalıdır. m + 4 n-3=0 n=-4 n=+3 Hər ikisini ödəyən qiymətə, yəni hər ikisində ortaq olan n-i götürməlik ki, 0-a bərabər olsun. Doğru cavab oldu 3. Bu qədər. Diqqətinizə görə sağ olun.